Rəhmən surəsi 29-cu ayədə belə deyilir. Göylərdə və yerdə olan hər kəs ehtiyacı olan şeyi ondan diləyir. Yerdəki və göydəki hər kəs ondan istəyir. Gəlin ilk öncə bunu başa düşək. Bu ayədə sual sözü işlədilir və ərəb dilində sual sözünün iki mənası var. O mənaları deməzdən öncə bu ayə haqqında olan fikir qarışıqlığını izah edək. Allah deyir ki, hamı ondan istəyir. Yəni, mələklər də ondan istəyir, heyvanlar da ondan istəyir, biz də ondan istəyirik. Amma kimsə gəlib deyə bilər ki, mənim ateist dostum var, o Allahdan istəmir və ya dindar olmayan birini tanıyıram, heç vaxt Allahdan istəmir. Mənim fəlsəfə professorum da heç vaxt Allahdan istəmir. Hər kəs ondan istəyir dedikdə bunu necə başa düşək? Bunu başa düşmək üçün ərəb dilindəki iki mənanı bilməlisən. Biri şüurla istəməkdir, digəri isə ehtiyacı olmaqdır. Yəni, sual sözünün digər mənası ehtiyacı olmaq deməkdir. Məsələn, fəəmməs səilə fələ tənhər. Səndən kömək diləyəni qovma. Yəni, ehtiyacı olanı qovma. Ehtiyacı olan bir çox insanlar var ki, dilənmirlər. Və sən bilməlisən ki, onların ehtiyacı var. Yəni, onlar səndən istəməzdən əvvəl sən onlara verməlisən. Rəhmən surəsindəki bu ayənin mənası odur ki, yerdəki və göydəki hər kəs bir ehtiyac içindədir və onlar ehtiyac içində olmağa davam edirlər. Bu dünyada insanlara zülm edənlər, yanlış etdiyini bilənlər, Allaha qarşı gələnlər də var və Allah onlara da verir. Gündə 5 dəfə namaz qılana da, heç namaz qılmayana da, günlərini əyləncədə keçirənlərə də Allah verir. Allahın ruzu vermədiyi heç kəs yoxdur. Bütün insanlığın ciyərlərini hava ilə dolduran Allahdır. Allah hər kəsin qəlbini döyündürməyə davam edir. Döyünən qəlbimiz belə, hər dəfə döyünməzdən əvvəl Allaha, ey Rəbbim, yenidən döyünə biləcəyəmmi deyir və Allah da icazə verir. Bədənimizdəki hər damarın Allaha ehtiyacı var. Onun xəbəri olmadan yerə düşən bir yarpaq belə yoxdur. Allah icazə vermədən bir yarpaq belə yerə düşə bilməz. Ağacın heç bir yarpağı düşə bilməz. Onun icazəsi olmadan bədənimdəki heç bir hüceyrə hərəkət edə bilməz. Sən Allaha üsyan edə bilərsən, onu unuda bilərsən, istədiyin hər şey haqqında danışa, istədiyin kimi pul qazana, istədiyin kimi əlaqədə ola, cümə gününü istədiyin kimi keçirə bilərsən. Cümə günü namaza getməlisən, ancaq gedib haramların içinə atılırsan. Allahın qadağan etdiyi şeyləri edirsən. Amma Allah səni ildırımla vurmur, Allah səni məscidə sürükləmir. Halbuki istəsəydi edə bilərdi, bunu bilirsən. O sənə və mənə bunu etmir. Oğru nə isə oğurlayarkən iflic edilmir. Kimsə zina edərkən infark keçirmir. Kimsə haram yiyərkən mədə xərçəngi olmur. Allah bunu etmir. Onlar yeməyə və gülümsəməyə davam edirlər. Ancaq onların hər biri ehtiyac içindədir. Ayənin sonu isə belədir. Göylərdə və yerdə olan hər kəs ehtiyacı olan şeyi ondan diləyir. Allah hər saniyə, hər dəqiqə, hər saat, hər zaman yalnız onun edə bildiyi bir işdədir. Və bu ayədə əslində çox gözəl bir məqam da var. Bunu bir nümunə üzərindən izah edək. Bir müəllimin 50 şagirdlik bir sinifdə dərs dediyini təsəvvür edin. Şagirdlərdən birinin hansısa köməyə ehtiyacı var, birinin problemi var, birinin çaşqınlığı var. Ona 5 dəqiqə vaxt ayırır, digərinə də, başqa birinə də. Əgər hamısına 5 dəqiqə vaxt ayırsa, 250 dəqiqə olar. Az qala yorğunluqdan ölər. Yəni, müəllim şagirdlərin hamısının köməyinə çata bilməz. Etsə belə, yəni hərəsinə 5 dəqiqə ayırsa belə, hamısı müəllimin ona az vaxt ayırdığından şikayətlənəcək. Müəllim onların bütün tələblərini yerinə yetirə bilməz, onların suallarının hamısını cavablaya bilməz. Yəni, az bir qisminə kömək edə bilər. Biri gəlib mənə 3 saatini ayır desə, müəllim bunu edə bilməz, çünki onun başqa öhdəlikləri də var. Bir sözlə, bir insan gündəlik müəyyən saat iş görər, özünü məcbur edib bir neçə saat da işləyər, amma sonra biraz dincəlməyə ehtiyacı olar. Bir müddət sonra tətilə getmək istəyər. Bayram ərəfəsində mağazada işləyən satıcılar da belədir. Çünki bayram ərəfəsində işlər çox gərgin olur. İnsanlar onlardan dayanmadan nəsə tələb edəndə, soruşanda bezirlər. Evin rəisi də tez-tez bezə bilər. Çünki hər istiqamətdən istəklər gəlir. Uşaqlardan biri bir şey istəyir, digəri başqa bir şey istəyir. Xanım da gəlib öz istəklərini deyir. Başını götürüb qaçacaq vəziyyətdə olurlar. Ancaq görün, Allah Azze və Cəllə kimdir? İmanlılar da, imansızlar da ondan istəyir. Zalimlar da, fəxrlə haram iş görənlər də ondan istəyir. İnsanları şərləyənlər də ondan istəyir. Onların qəlbləri bir sonrakı çırpınış üçün Allaha yalvarsa belə, onlar bu pis işləri açıq aydın edirlər. Və Allah əlbəttə ki, onlara da verir. Hətta cümə gecəsi klublara haram işləməyə gedənlərə belə. Allah Azze və Cəllə insanları qoruyur və deyir ki, mən nemət verənəm.
Allahın təmin etdiyi şeyləri yalnız O edə bilər. Onun etdiklərini yalnız bir kəs edə bilər. O da özüdür. Məsələn, kimsə hansısa işdə çalışır, elə şeylər var ki, yalnız O edə bilir. Əgər yerinə kimisə işə alırsa, o adam hər şeyi qarışdırır. Yəni, təksə O edə bilir bunu. Ayədə də məhz bu izah olunur. Elə şeylər var ki, yalnız Allah edə bilər. Başqa heç kim bunu edə bilməz. Və əgər sən anlasan ki, Allah sənin üçün hər zaman bu şeyləri edir, sən şeytanın sənin qəlbinə gətirdiyi bütün axmaq sualları unudarsan. Ona ehtiyacım olanda Allah haradaydı? Mənim problemim olanda Allah haradaydı? Bu hadisədə mənə niyə kömək etmədi? Şeytan bu sualları insanların qəlblərinə salır. Çünki insanlar Allahın kim olduğunu dərk etmirlər. Allah hər zaman səninlədir. Sənin bu sualları verməyin üçün dilinin qayğısına qalan da Allahdır. O səsləri sənin səs tellərindən gətirən də Allahdır. Allahı sorğulamaq üçün belə o sözləri sənin ağzından çıxmasına icazə verən Allahdır. Sadəcə bunu dərk et və şeytanın sənə verdiyi vəsvəsələrdən uzaqlaş. Çünki sənin Allaha hər zaman ehtiyacın var. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.